Şuşa şəhərinə daha 30 ailə, 102 nəfər köçürülüb. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət köç karvanı Bakı şəhərinin Qaradağ rayonundan yola salınıb. Doğma yurdə qayıdan Şuşa şəhər sakinləri hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə Prezident İlham Əliyevə təşəkkür ediblər. Onlar həmçinin torpaqlarımızı işğaldan qurtaran rəşadətli Azərbaycan ordusuna, qəhrəman əsgər və zabitlərimizə minnətdarlıqlarını bildirib, bu yolda canlarından keçən şəhidlərimizə rəhmət, ailələrinə səbir diləyiblər. O torpaq uğrunda can verən şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Ölkə rəhbərliyinə də minnətdarlıq bildiririk. Bizə bu sevinci yaşatdığına görə. Biz şəhidlərimizə görə həm kədərlənirik, həm də öz torpağımıza, gözəl Şuşamıza qayıtdığımıza görə sevinirik. Allahımıza çox şükürlər olsun ki, ömür vəfa elədi, bu günü biz gördük. Və Allahdan arzu edirəm ki, bütün sakinlər bu karvan sağ-salamat Şuşa elinə çatsın, hər kəs öz mənzilinə qovuşsun. 10 yaşımda çıxmışam Şuşadan, indi gör neçə illərin həsrətini son qoyuruq da. Çox sevincliyik, nə bilim, çox həyəcanlıyıq. Xatırladaq ki, indiyədək Şuşa şəhərində 177 ailənin, yəni 672 nəfərin daimi məskunlaşması təmin edilib. Aytən Sakitqızı, Vüsal Bayramov, APA TV.